Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Studiyada mən, Elçin Rəhimzadə. AXCP rəhbərliyindən daha 3 nəfər həbs olundu. Mayın 25-də Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbər funksionerlərindən daha 3 nəfər həbs edilib. Bu barədə sosial şəbəkələrdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbərliyi və fəalları məlumat paylaşıb. Bəlli olub ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Aqil Məhərrəmov, partiyanın Gənclər Komitəsi Məclisinin sədri Ruslan Nəsirli və Nərmanov şöbəsinin sədri Qarabağ qazisi Babək Həsənov həbs edilib. Onların evlərində axtarış aparıldığı da bildirilir. Yayılan məlumat Məlumatlara görə Aqil Əli Məhərrəm yaşadığı evdən çıxarkən saxlanılıb. Ruslan Nəsirli isə saat 16:00 radələrində Gəncədə qonaq olduğu dostu ilə həbs olunaraq Bakıya gətirilib. Babək Həsənlinin hansı şəraitdə həbs edildiyi haqda isə məlumat yoxdur. Bakı Avropa İnsan Hakları Məhkəməsinin İlqar Məmmədovun işi ilə bağlı ikinci qərarını yerinə yetirməkdən yayınır. Avropa İnsan Hüquqları Məhkəməsinin Real Partiyasının lideri İlqar Məmmədovun işi üzrə ikinci qərarın icrası üçün verdiyi müddət iyunun 5-də başa çatır. Amma hələlik Azərbaycan hökumətinin bu istiqamətdə hansı addımlar atdığı və hakimiyyətin onu həbsdən azad etmək niyyətinin olub-olmadığı məlum deyil. Azərbaycanda yaranmış təcrübəyə əsasən, Avropa İnsan Hüquqları Məhkəməsinin cinayət işləri üzrə qərarları Azərbaycan Ali Məhkəməsinin plenumu tərəfindən icra olunur. Ali Məhkəmədənsə bu məsələ ilə bağlı şərh almaq mümkün olmayıb. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin generalı Akif Çovdarov bəraət tələb edir. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin energetika və nəqliyyat sahələrində Təhlükəsizlik Baş İdarəsinin sabiq rəisi General-Mayor Akif Çovdarov və digərlərinin barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi davam edir. Bakı Apellyasiya Məhkəməsində hakim Faiq Qasımovun sədrliyi ilə keçilən prosesdə Akif Çovdarov çıxış edib. O, barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Daha sonra dövlət ittihamçısı çıxış edib. İnstansiya Məhkəməsinin qərarının qüvvədə saxlanılmasını tələb edib. Məhkəmə heyəti mayın 29-una dək müşavirəyə yollanıb. Nida İdarə Heyətinin üzvü Məsud Əskərin Əfqan Muxtarı ilə görüşünə icazə verilməyib. Heç bir əsas gətirilmədən sənədləri geri qaytardılar. Nida İdarə Heyətinin üzvü Maksud Əskər Əfqan Muxtarlı ilə görüşə cəhd etdiyini, lakin heç bir əsas gətirilmədən buna icazə verilmədiyini bildirib. Bugün Əfqan Muxtarlı ilə görüşmək üçün 16 saylı cəza çəkmə müəssisəsinə getmişdik. Görüş üçün bütün prosedurları keçəndən sonra sənədləri gətirib qaytardılar ki, buna icazə verilmir, deyə Maksud Əskər sosial şəbəkələrdə yazıb. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.